Başım döstər, necəsiz? İnşallah yaxşısız şükür. Biz də yaxşıyıq. Badımızdan dolması edirəm. Bugünləri iş dəfə marazenika qoyduğum. Bunları səfirəmizdə qaynadıb qoymuşdum. Hələ çox pişirmişdim. İnşallah burada biraz da pişəndə haşıl olmaz. Bu biberları qızartıb qoymuşdum. Belə o yüzden biraz qızartmışdım. Bunları da elə normal pomidorlar için təmizləyib qoymuşdum. Bu badımcanların içini çıxartıb biberla qatmışam. Mən normalde badımcanların içini sonra doğrayıb balaca-balaca ətə qatıb bir yerdə qızardıram. Bunu da bir çıxartdım, ama sonra fikrimi dəyişdim. Qoydum, qudursun. Nəsi bir ad deyim özüm. Tərəvəz yemək için bir pişirib yiyərəm sonra. Badımcanlar baxdım, yadıma düşdü. İkinci dəmə bir dəfə qaynatmışdım. Sonra qaynanmışı çox belə xoşuma gəlmədi, biraz çox pişmişdi. Sonra ikinci dəyəliyində qızardıb qoymuşdum badımcanları. Bunlar da qızarmışdı, biberlar da. Qavalilərin elə çıx, çıx gel. Orxanın böyük özünün İki razmir böyük əzim şalvarı. Mini prinsesa. Az prinses olmaya bilirim ama bedenim toşunu Barbie'di. Barbie, ay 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 ay. Nece de yarattılar. Çok iyi. İndi mən ikinci dəfə toya klip çəkəcəm, sən daya. Bizimə klip çıxadacaq. Görüşü toy videosu bizə çox böyük bir travmalar yaradıb. Ağlaşmadan... Bir arxı və səyahət oldu. Hə, və ağlaşmadan şey yasa bilməmişim kameranı. Biraz Elbara pis təsir edib. Nənəsini, babasını, rəhmətə gedənləri görmək, keçmiş. Çoxdan görmədikləri mənim yani mən bu dəfə mənim ömrümdə birinci dəfə hər şey yani toy videoma baxanda belə çox pis şeylər hisslər keçirmişəm. Atamı falan görüb danışığımız adına eşitmişəm, narahat olmuşam. İndi yemək hazırlayacağım, yemək yeyim. Bir gözəl hava var, bir gözəl hava var. Yani bu yerdəki qarları, əriyən qarları, suya dönən qarları saymasaq çox gözəl yaz havası var. 9 dərəcə isti var. Yani minus 9 yox, plus 9'dur. İstə gəl 9'dur. Açıq evi önə papaqsız gəlmişəm. Təsəffürümüzü aparım. Bugün demək olar ki, çox qırıq-qırıq özüm də başa düşürəm ki, vlog çəkmişəm. Həqiqətən də nəsə cəh yemək pişirəndə, cəh yemək hazırlayanda biraz video falan baxdıq. Onu da yarım çıx qoyduq səhər davamına. Orxan dedi, mən siz baxmayın. Lağlallıq eləməyə bir yerdə. Ay, adam baxır həqiqətən də. Həm mən çox narahat oldum, amma həqiqətən də adam əvvəllər deymiş, necə gözələm, necə nəyəm, amma indi baxırıq ki, nə gün dəymişik. İndi uşaqları başa inəcəkmişəm, demək olar. Onu da demək olun. Çünki görürsünüz, önlərin nətə baş ayaq çəkirəm hər şeyi. Belə, uşaqları basiyinə qoymuşam, indi çıxmışam, həyətində durmuşam, qəşək hava, təmiz hava.
nəfəs alıram, beynim oksigen gedir. Çünki neçə vaxtda evdən eşə çıxmadığım üçün, no, gözəl hava da olmadığı üçün havanın dadını çıxadıram. Добрый вечер, радиодача. Через вашу замечательную передачу хотим поздравить с днем рождения Шуткину Марию. Желаем здоровья, счастья, радости, везения, мира, солнца и добра. Подарок песни Иван Кучин. С уважением, все родные. Спасибо, радиодача, что вы есть. Ayın bizim tamizdədir. Hə. Bu da uzatmadır. Attım, attım, attım. Niyə attın sən? Bayaq attım da, dedim duzlu olmadı. Bildim göndərib atmadı. Bu oy, mama, bu oy. Ha, indi duzlu oldu. Hı-hı. Ha, attı, hə. Bu nə yemədik axşam dur, bir şey xalq, səhər xalq. Tabii bir əsər yiyib, bir axşam yiyib. Buna duz səpmişdim mən, buna yox, bunu duzlu qəşə yapmışam. Dostlar, xoş gördük hər birinizi. Biz çox naxirə dinəçi sual cavabı yemək stolunda eləməliyik. Onu da görərdilər ki, səmimiyyət də fərq var. Sənə bax, kimi görünə cavab verin. Elə yazıb ki, səmimi cavab verməyəsiniz. Ona görə deyirəm ki, onda səmimiyyəti görərdilər. Mama YouTube-da deyiblər ki, ayan Günay Bəhtənin öpsün, çox çox. Qucaqlasın, öpsün. Qucaqlasın, öpsün. Şəni yemaz. Balaca Günay deyib, doktor balaca Günay. Mənə demişlər, mənim işimi ayan laf yaxşısını evet. Eləyib. Yəni elə pis başa düşməyinə, keşeydi, lamiyə öpbəyə gəlmir, sizinlə gəlmir eləmək, yox. Sadəcə mən eləyə bilmərəm kamera qarşısında. Sən də mələşqə. Sən də mələşqə. Mən mələşqə bu mələşqə. Yox, sən mələşqə. Sən özünü nəzə tez. Yox, sən özünü nə tərtiz mələk, mələşqanı mələk söylədin. Mələk, hə, mələk. Mələk deyirsən nədir? Angel. Özünə angel dedi. Deməyəm, angel o çıxıb. Miau, miau, miau.
bir şey dedi. Hə də o maşuda belə şey dedim, öpürdüm, biz bir eləyirik. Yəhəm, yəhəm. Belə-belə bir şey bir eləyirik, qızaynaq var. Bana mən çikəcəm bir dəfə. Bəhtənə. Mani yox. Mani yox, mani yox. Bu da hoş eləmişim, belindən də satsın. Heyif də, elə olmaz. Ne için? Ne mama? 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 Один? Остался? Остался, как что? Я не знаю, а я не знаю. Йо, пилотик. Азербайджан Mehriban çıxı görürlər ki. Burada kimlər arasın, kimlər dostlar? Yox, ölürlər. Amma hamısı elə bir şey dostdur, yəni dərdə oynayırlar, sucurur, oynayırlar. Amma elə hər kət edirlər ki, uşaqlıqlarından. Amma onlar orada Azərbaycan uşaqlarından o qədər şey görürlər ki, çıxılır, hə, o qədər bunları əzizləyən qohumdan da uşaqlar vəsələcə oynayırlar bunlarla yaxşı. Həyata düşürdü, tanımadığı uşaqlarla tanış olurdu. Hamısı çıxardılar kurbana, gəzirdilər, oynayırdılar bir şeylerinde. Bunlar da biraz qonaq kimi, laf edildi şeylerdir. Bunlar şeylerdir, qanları ilə qayırdı ki, biz onlar istəyirik, Azərbaycanlarla yaşamaq istəyirik. Bu nədir, bunlarla oynamaq olmaz, padruq eləmək olmaq olmaz, bunlar nədir? Nəsəm nəsə deyir, Aysel Hanım. Bunlar nətəli padruq aldılar, Azərbaycan Ruslar. Onlardan padruq olmaz, oynamaq olmaz. Bakın, Əlifdən düşən uşağı gördün də, agresiyasını. Hə, bilirəm, bilmirdən. Mən xoşum bilmirəm. Ustam yıldır, en yıldır, en yıldır, en yıldır, hiç yoksa değil. Ama hiç yok. Şu an dedim, ben orada evlat ediyorum. Evet, eskola yönelik. Bəlkə də videonun başlığından, axırına kimi siz bir şey gözləyirsiniz. Bizim biz biraz yubandıq. Oraca, buraca baş qarışdı. Elvar söz vermişdi. Yorubu suallardan qalibə meyxana demək. Bir dənə də yanlış anlaşılma olmuşdu. Mahirə Heybətova. O bizi biraz səhv başa düşmüşdü. Həqiqətən də onu bilin ki, orada həqiqətən pis mənayla deyilsəydi, o çoxdan oradan silinib çıxmışdı. Həqiqətən də əmin olun. O zarafatla deyilən idi. Ona görə də biz söz vermişdik Mahirəyə ki, onun könlünü alacaq böyünləri. Elvar qəlbini alacaq. Üzr xahlığımızı bildiririk indidən. Həqiqətən də yanlış anlaşılma olub, incilik olmasın. Heç vaxt elə istəmirəm kimsə. Əlbəttə mən onu başa düşürəm, onun yerində bəlkə də mən də olsaydım, elə fikirləşərdim ki, mənə lağı qoyublar belə. Yox, prosta zarafat, o çox sözlü, çox şeylər zarafata saldı. Orxan o da o günlər çox sualları zarafata saldı, yola verdi. Bəzən cavab vermək istəmədikləri suallara başa düşdüz də nətəri. Başlarından eləmək üçün hər hansı zarafata qatıb bir şeylər deyirlər. Özümü qoyub yerimizə minnətdaram, balaca buza yerimizə minnətdaram, sual üçün hər birimizə minnətdaram, sual üçün hər birimizə minnətdaram, sualların çoxsu babatdı valla, sualların hamısı babatdı valla, ona görə ürəyim rahatdı valla, ona görə ürəyim rahatdı valla. Pis danışsam əgər mənə eyibdi, bilmirəm Elbar ona neyibdi, Hümbətova Mahirə inciyibdi, Hümbətova Mahirə inciyibdi, orada gülməyim zarafatdı valla, orada gülməyim zarafatdı valla, sualların hamısı babatdı valla, ona görə ürəyim rahatdı valla, ona görə ürəyim rahatdı valla. Hərdən qaşınmayan yaranı qaşıram, həyat yükün belimdə tək daşıram, baxmayın qürbət ölkədə yaşıram, mənə əziz bizim camahatdı valla, mənə əziz bizim camahatdı valla, sualımızın hamısı babatdı valla, ona görə ürəyim rahatdı valla, ona görə
Ürəyim rahatdır vallahi. Mən o inciyən xanıma, o anamıza, bacımıza demək istəyirəm ki, əslində mən hamı ilə zarafat eləyərdim orada, eləmədim. Belə prosto ta yerinə düş, dedim elə uyubuğunu kəsməyin. Əslində bu zarafatla deyib gülməklə şey eləmişdik. Yəni, inciməyə dəyməz. Düzdür, bəlkə mən də olsaydım inciyərdim, ola bilər belə, amma mənim ürəyim səhər tezləndən, lamiyə deyəndən ürəyim narahatdır. Ona görə istəyirəm haqqını halal eləsin, incibdirsə şəxsən özür istəyirəm, mənim istəmərəmiş, məndən bir qarışqa da incisin. Yəni, ürəyə rahat olsun, sualdakı pis sual zad deyil. Yəni, başa düşülmək istəyərsən, yoxsa başa düşmək, əslində qəşək sual. Adam var ki, elə istəyərkən zaman başa düşsünlər, amma öz işinə başa düşməsin, istədiyi kimi geçsin, dəli oğlanlığa qoysunlar. Yaxşı sualdır. Burası biraz o, papam həmişə deyir, erməni budaq zümrəsi, lətifəsi bizlərdən uzaq, o biraz şey var idi. Ona görə elə bir beynimə düşdü, məndən olsa, amma hamı ilə zarafat edə bilərdim. Orada boy suala qarşı zarafatım var idi. Təbii belə, Allah köməniz olsun, hamınızın fikirləri dəyərlidir, hamı əzizdir. Mən millətimi də, torpağımı da çox istəyən adamım. Yəni, özümü tərifləmirəm, amma prosto ürəyim ona görə narahatdır ki, mən sözüm, gülüşüm belə bir düzgün qarşılanmayıb da. Mən cəmatımızı çox istəyirəm. Allah hamımızı yaxşılardan eləsin inşallah. Sağ olun. Çay dəməməliyik. Soğuk çay götürmüşsünə. Çayınızı zirsizdir. Günəyimiz üçün qoybaşlara ilk başlara pul verə bilər hələ. Düzdür, ortada yaxınlaşıb edilər tərəfə. Anam, bəsən söz vermişdin ki, güya... Bu, bu günlükdə vlogumuz bu qədər idi. İnşallah sevərək və bəyənir izlədiyiniz bir vlog olar. Sağ olun, hələlik səhər görüşəli inşallah.